Gx beraberdir x kvadratı üste gel 5x çıx 3 ve hy beraberdir 3 vur y çıx 1 kvadratı çıx 5 verilib. Biz isə hg mənfi 6'ını tapmalıyıq. Bu yazılış sizə biraz qəribə gələ bilər. H və G arasındakı bu küçük çevrə funksiyanın mürəkkəb olduğunu bildirir. Burada qeyd edək. Mürəkkəb funksiya. Lakin bu mürəkkəb funksiyanı başqa şəkildə də yazmaq mümkündür. Gəlin baxaq. HG mənfi 6 bərabərdir. G mənfi 6. Əvvələ də H yazaq. Bu şəkildə olacaq. HG mənfi 6. Fikir verdinizsə, hər ikisinin də oxunuşu eynidir. Bu, HG mənfi 6-dır. Bu da HG mənfi 6-dır. İkinci işarə daha asandır. Lakin həm bu, həm də kiçik çevrə mürəkkəb funksiyanı bildirir. Yəni, bu şəkildə işarələmə gördükdə təəccüblənməyin. Bu mürəkkəb funksiya deməkdir. HG mənfi 6 nəyə bərabərdir? Qeyd edim ki, burada GX funksiyasında X-in yerinə mənfi 6 yazıb hesabladıqda, sonra aldığımız qiyməti HX funksiyasında X-in yerinə yazacağıq. Bu halda HG mənfi 6-nın nəyə bərabər olduğunu tapacağıq. HG mənfi 6. Gəlin baxaq. Mərhələli şəkildə yazmağa başlayaq. Çox vaxt bu funksiyaya baxdıqda bizə qeyri-adi gələ bilər. Lakin mərhələli şəkildə etdikdə görəcəksiniz ki, elə də qarışıq deyil. Gəlin əvvəlcə g mənfi 6-nı hesablayaq. Burada bir ədəd alacağıq və onu h funksiyasına daxil edib hg mənfi 6 funksiyasına tapmış olacağıq. G mənfi 6-nı hesablayaq. G mənfi 6 bərabərdir. Mənfi 6-nın kvadratı. Üstə gəl 5. Vur mənfi 6 çıx 3. Bu da 36 çıx 30 çıx 3-ə bərabər olacaq. Bəs bu nəyə bərabərdir? 36 çıx 33 3-ə bərabərdir. Beləliklə tapdıq ki, g mənfi 6 3-ə bərabərdir. G mənfi 6 bərabərdir 3. Gx funksiyasında x-in yerinə mənfi 6 yazdıq və 3 aldıq. Onda hg mənfi 6 funksiyası h3 şəklində oldu. Çünki g mənfi 6 3-ə bərabərdir. Gördüyünüz kimi g-nin qiymətini h-a daxil edirik. Bu halda h3 bərabərdir. 3 vur 3, çıx 1. 3 çıx 1-in kvadratı, çıx 5-ə. Bu da 3 vur 2-nin kvadratına bərabərdir. Bu 2-yə bərabərdir. Çıx 5. Bu da bizə 3 vur 4, çıx 5 verir. Yəni 12 çıx 5. Bu da 7-yə bərabərdir. Bu qədər. Beləliklə g mənfi 6-nı 3 aldıq. Sonra da bu qiyməti hx funksiyasına daxil etdik və 7 aldıq. Beləliklə bu 7-yə bərabərdir. Bütün bunlar 7-yə bərabərdir. Yəni hq mənfi 6 7-yə bərabərdir. Gx də x-in yerinə mənfi 6 yazıb, aldığımız qiyməti hx funksiyasında x-in yerinə yazdıq.